Axşamınız xeyir, efirdə həftəyə baxış proqramıdır. Prezident İlham Əliyev Laçına səfəri zamanı son iki həftənin hərbi və siyasi proseslərinə dair bəyanatlar verdi. Prezidentin bəyanatında son bir ildə Ermənistanla münasibətlərə siyasi qiymət verilir. Azərbaycanın sülh sazişinə, sərhədlərin delimitasiyası məsələlərinə dair strateji mövqeyi elan edildi. Beləliklə, Azərbaycan Prezidenti Ermənistanın son bir ildə apardığı siyasəti necə qiymətləndirir? Yenə də görürük ki, Ermənistan sülh istəmir. Yenə də revanşist fikirlərlə yaşayır. Biz təklif elədik ki, delimitasiya prosesindən start verək. Bunu təxminən bir ildən çox müddət ərzində uzatdı. İndi isə bu proses başlasa da sırf formal xarakter daşıyır. Yəni, mahiyyət üzrə heç bir danışıqlar aparılmır. Xəritələr üzrə heç bir müzakirə aparılmır. Biz bütün xəritələri hazırlamışıq. Həm 20-ci əsrin xəritələrini, həm əvvəlki dövrün xəritələrini və bu xəritələr üzərində delimitasiya işləri aparılmalıdır. Biz Ermənistanla sülh müqaviləsini imzalamaq üçün 5 prinsip təklif eləmişik. Sözdə onları qəbul ediblər. Amma əməldə biz bunu görmürük. Yenə də vaxt uzatma taktikası. Ermənistanın 10 noyabr 2020-ci ildə imzaladığı kapitulyasiya aktına əsasən erməni silahlı qüvvələri Qarabağdan çıxarılmalı idi. Hələ də tam çıxarılmayıb. Ermənistan Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikasının birləşməsini təmin edən dəhliz verməli idi. Bu günə qədər nəinki dəhliz verilmir. Hətta dəhlizin marşrutu bizə deyilmir. Heç bir əməli, praktiki iş aparılmıyır. Biz isə indi dəmir yolunu Zəngilana qədər çəkmişik. Avtomobil yolunu Zəngilana qədər çəkmişik. Biz gələlinin sonunda Ermənistan sərhədinə həm dəmir yolunu, həm avtomobil yolunu gətirəcəyik. Ancaq Ermənistan ərazisində heç bir iş görülmür və görünür ki, heç bir iş görmək istəmirlər. Yenə də vaxt uzadılır. Üstəgəl, son aylar ərzində dəfələrlə bizə qarşı hərbi təhribatlar törədilirdi. Təkcə Laçın rayonu ərazisində 1400-dən çox yeni mina döşənmişdir. Və bu minalar 2021-ci ildə ora bastırılmışdır. Yəni, müharibədən sonra bu Azərbaycana qarşı açıq terror hərəkətidir. Və müharibədən sonra 240-dan çox Azərbaycan vətəndaşı minalarda ya həlak olub, ya da ağır yaralanıb. Yəni, bizə qarşı müharibə davam edir. Bizim insanlarımız ölür. Biz buna imkan verə bilərikmi? Heç vaxt buna imkan verə bilmərik. Və Ermənistanı dəfələrlə xəbərdar etmişik ki, əl çəksin bu çirkin əməllərdən. Peşman olacaq. Və nəticə etibari ilə 13 sentyabr tarixində bizə qarşı növbəti təhribat törədilərkən Azərbaycan ordusu cavab verərək düşməni yenə də yerinə oturtdu. Bütün bu əlamətlərə Ermənistanın Azərbaycanla təmas xəttinin yaxınlığında yeni hərbi bazalar qurması və silahlanmasını da əlavə etsək, hər bir analitik yalnız bir nəticə çıxara bilər. Ermənistan revanşist planlar qurur və geosiyasi qüvvələr nisbətinin dəyişməsini gözləyir. Geosiyasi qüvvələr nisbətinin dəyişməsi üçün isə KTMT, Kollektiv Təhlükəsizlik Müqaviləti Təşkilatı, o cümlədən Rusiyanı və İranı Azərbaycanla toqquşdurmaq, Amerika Birləşmiş Ştatları və Fransadan maliyyə, diplomatik və hərbi yardım almaq istiqamətində cəhdlər göstərir. Ermənistanın sülh sazişi, nəqliyyat dəhlizi və delimitasiya proseslərini ləngidərək hərbi hissələr qurması revanş planlarının olmasını sübut edir. Kapitulyasiya etmiş və ağır durumda olan ölkə revanşa inanırsa, deməli ona gizlində ümid verən qüvvələr də var.
Ermənistanın iqtisadi və sosial baxımdan çox ağır durumda olmasına baxmayaraq, Azərbaycana yaxın ərazilərdə hərbi hissələr qurması, silahlanmaya nəhəng vəsaitlər xərcləməsi də diqqət yetirilməli məqamdır və bu məsələ vasitəçilər olaraq Brüsselin və Moskvanın prosesdə yaxından ilgilənən Amerika Birləşmiş Ştatlarının diqqətini cəlb etməlidir. Nə üçün Ermənistan ona edilən maliyyə yardımlarını sosial-iqtisadi məsələlərin həllinə deyil, silahlanmaya xərcləyir? Nə üçün Ermənistan iqtisadi artımı təmin edəcək Zəngəzur dəhlizinin açılmasını deyil, sülh sazişi imzalamağı deyil, silahlanmanı daha həvəslə həyata keçirir? Bu suallar təbii olaraq bütün regionu və regionla maraqlanan dövlətləri və liderləri qayğılandırmalıdır. Baş verənlər əsasən demək olar ki, Avropa İttifaqının Ermənistana vəd etdiyi 2,5 milyard avro vəsait də silahlanmaya xərclənəcək. Yerevanın apardığı militarizasiya və revanşizm siyasəti təbii olaraq Azərbaycanı ehtiyat tədbirləri görməyə vadar edir. Prezident Laçından verdiyi bəyanatda 12-17 sentyabr toqquşmalarının hərbi strateji nəticələrini dəyərləndirdi. Sərhəd boyunca əldə etdiyimiz mövqələr imkan verir ki, biz istənilən erməni təhribatını qabaqcadan görək və lazımı tədbirlər görək. Tamurov dağından Araz çayına qədər Azərbaycan-Ermənistan sərhədində biz əlverişli mövqələrdəyik və bu mövqələr bizə həm hərbi üstünlük verir, həm böyük əraziyə vizual nəzarət imkanı yaradır, o cümlədən önəmli kommunikasiya xətlərinə nəzarət etməyə imkan verir və biz artıq bu bölgələrdə yerləşirik. 30 il biz bu sərhədlərdə olmamışıq. Bəyanatın bu hissəsində Prezident Azərbaycanın hərbi hissələrinin hazırda yerləşdiyi Murovdan Arazadək olan xətti Azərbaycan-Ermənistan sərhədi adlandırdı. Əvvəla sərhədlər delimitasiya olunmayıbsa, Ermənistanın ərazisinin haradan başlandığı məlum deyil. Ona görə ki, rəsmi sərhəd yoxdur. İkincisi, əgər Ermənistan öz sərhədinin haradan başlandığını bilirdisə, nə üçün bu ərazilərin birbaşa Yerevanın nəzarətində olduğu 30 il ərzində mühəndislik işlərini görməyib? Ötən 30 ildə Ermənistan indi sərhəd adlandırdığı xətti sərhəd kimi tanımaqdan sürəkli və inatkarlıqla imtina edirdi. İkinci Qarabağ müharibəsi başa çatandan sonra biz sərhədlərə çıxdıq. Və əgər Ermənistan bizi ittiham eləmək istəyirsə ki, biz onların ərazisinə girmişik, bunun heç bir əsası yoxdur. Birincisi, əgər sərhəd onların dediyi yerdə idisə, sərhədi vuraydılar. Sərhəd xətlərini inşa edərdilər. Kommunikasiyaları, mühəndis işlərini quraydılar. Onlar hesab edirlər ki, bütün Qarabağ və Zəngəzur onlara qalacaq. Məhz buna görə Azərbaycan-Ermənistan sərhədində heç bir iş görməmişdilər. Yəni, bizim sərhədimizin delimitasiyası keçirilmədən heç kim deyə bilməz sərhəd hardan keçir. Ermənistanın hazırki mövqeyi 1918-ci ildə Trotskinin bədnam nə sülh nə müharibə məntiqi üzərində qurulub. Məsələn, delimitasiyaya getmirik, sərhədi müəyyənləşdirmirik, amma sərhədi pozmayın. Sülh sazişi üzərində işləmək istəmirik, müharibə də olmasın. Xankəndinə dəhliz olsun, amma Naxçıvana olmasın. Və s. və ilaxır. Bu və ya başqa bu kimi ziddiyyətlər Ermənistanın siyasətinin sabit, təkrarlanan standartlarıdır. Bununla belə Azərbaycan bütün istiqamətlər üzrə danışıqlara hazır olduğunu bəyan edir. Mən yedə də deyirəm, biz müzakirələrə hazırıq və delimitasiya komissiyalarının, Azərbaycan-Ermənistan komissiyalarının işinə məsuliyyətlə yanaşırıq. Bütün xəritələri toplamışıq. Bir də demək istəyirəm ki, bütün xəritələr o cümlədən 19-cu əsrin, 20-ci əsrin, ondan əvvəlki dövrə aid olan xəritələr bizdədir. Və o xəritələr açıq aydın göstərir ki, hansı torpaqda yerləşibdir.
Ona göre delimitasiya aparılmadan bizi heç kim ittiham edə bilməz. Ermənistan içərisində olduğu qlobal strateji siyasi xəttin məqsədi isə bir, Avrasiya miqyasında Çin ilə Avropa İttifaqı arasında ticarətə mane olmaq, iki, regional müstəvidə Rusiya ilə Türkiyənin birbaşa nəqliyyat əlaqələrinə imkan verməmək, üçüncüsü, subregional müstəvidə Türkiyə-Azərbaycan nəqliyyat dəhlizinin Naxçıvanın Azərbaycanın əsas hissəsi ilə əlaqələrinin qarşısını almaqdır. Paşinyanın Səmərqəndə Şanxay Əməkdaşlıq Təşkilatının sammitinə getməkdən imtina etməsi də bunu sübut edir. Yeri gəlmişkən, 1920-ci ildə də Daşnak Ermənistanı bəzi ölkələrin dəstəyi ilə Zəngəzura hücumlar edərək Sovet Rusiyası ilə Kemalist Türkiyənin birbaşa əlaqələrinin qarşısını almağa çalışırdı. O zaman Daşnakların hücumlarının qarşısını almaq və Zəngəzurda Azərbaycanın mövqeylərini qoruyub saxlamaq mümkün olmuşdu. Başqa bir maraqlı sual var. Sentyabrın 12-sindən başlayaraq Ermənistanın müxtəlif ölkələrə müraciətinin məsələnin BMT Təhlükəsizlik Şurasına çıxarılmasının intensiv telefon diplomatiyasının hansısa nəticələri varmı? Prezident İlham Əliyevin Laçından verdiyi bəyanatda bu suala da cavab tapa bilərik. Əgər düşmən bizə qarşı təhribat törədəcəksə, biz layiqli cavabını verəcəyik. Və bugün Ermənistan yaxşı fikirləşməlidir. Ultimatum diliylə bizimlə heç kim danışa bilməz və heç kimə də bel bağlamasınlar. Mən bir də demək istəyirəm ki, bizi heç kim və heç nə dayandıra bilməz. Biz haqqın, ədalətin, beynəlxalq hüququn tərəfdarıyıq və öz ərazi bütövlüyümüzü qoruyuruq, qorumuşuq, bərpa eləmişik. Doğrudan da sentyabrın 13-dən 22-sinə dək olan dövrdə Ermənistanın göstərməyə çalışdığı diplomatik təzyiqlərin hər hansı nəticəsi ortada yoxdur. Daha doğrusu, sıfır nəticəlidir. Məsələn, Azərbaycan sentyabrın 13-də günortadan sonra Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısının alındığı, bütün müvafiq vəzifət və tapşırıqların yerinə yetirildiyi və Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin sərhəd boyunca operativ vəziyyətə nəzarət etdiyi haqda rəsmi məlumat yayıldı. Bundan sonra Ermənistanın və dostlarının cəhdlərinə baxmayaraq sahədə, yəni toqquşmaların baş verdiyi sahədə heç nə dəyişməyib. Nə Azərbaycan mövqelərindən geri çəkilib, nə də kimsə Azərbaycandan bunu tələb edib. Əksinə, Prezident İlham Əliyev Laçından verdiyi bəyanatda Murovdan Araza dək Azərbaycan əskərinin dayandığı xətti Azərbaycan-Ermənistan sərhədi adlandırdı. Tərəflərdən birinin günahı səbəbindən sərhədi iki tərəfli qaydada qarşılıqlı anlaşma yolu ilə müəyyənləşdirmə mümkün olmursa, deməli, bir tərəfli qaydada təhlükəsizliyi təmin etmək haqqın var. Azərbaycanın son iki həftədəki davranışı praqmatizmlə çıxış edərək real politik ilə beynəlxalq hüquq və humanizm prinsipinin uzlaşdırılmasından formalaşıb. Ermənistanın sülhə getməməsi təhlükə səviyyəsini artırdığı üçün bütün regionda Azərbaycanı vadar edir ki, hərbi baxımdan strateji nöqtələrə nəzarəti ələ alsın. Eyni zamanda sülh danışıqlarına hazırlığını da elan edir. Ona görə ki, regionda sülhün sürətlə bərpa olunmasının nəinki regiona, hətta təqribən 5 milyard əhalisi olan bütün Avrasiyaya müsbət dividentlər gətirəcəyinə inanır. Bugün bütün Avrasiyanın iqtisadi və sosial rifahı Azərbaycanın sülhü bərpa etməsi və Zəngəzur dəhlizi ilə bağlı apardığı siyasətdən asılıdır. Nəhayət, Azərbaycan insan həyatının qorunması üçün sülhü savaşdan üstün tutur. 13 sentyabr tarixində biz yenə də şəhidlər verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah şəhidlərimizin yaxınlarına səbir versin. Amma onlar bilməlidirlər ki, şəhidlər vətən uğrunda, şəhadətə yüksəliblər. Biz müharibə istəmirik, istəmirdik.
Məhz buna görə 30 ilə yaxın müddət ərzində danışıqlar aparırdı. Məhz ona görə 2-ci Qarabağ müharibəsindən sonra Ermənistanla sülh müqaviləsi imzalamaq istəyirik. Beləliklə, bugün Azərbaycanın Ermənistandan tələb etdiyi sülh sazişi, sülhün birbaşa fiziki bazasını təşkil edən sərhədlərin delimitasiyası, dünya ticarətinə töhfə verəcək Zəngəzur dəhlizi, Ermənistan da daxil olmaqla bütün ölkələrə və bütün aspektlərdən vacibdir. Real politik və pragmatizm baxımından təhlükəsizliyi sığortalamaqdır. İqtisadi baxımdan nəqliyyat əlaqələrinin və ticarətin təhlükəsiz və maniyyəsiz aparılmasıdır. Regionda xalqların dinc yanaşı yaşamasının realizmə söykənən zəmanətidir. Ermənistanın baş naziri BMT Təhlükəsizlik Şurasında Zəngilandan Naxçıvana yolun Ermənistanın suverenliyi altında olmasını tələb edir. Hesab edir ki, dəhliz rejimi Ermənistanın suverenliyini pozur. Amma Laçından keçən yolu dəhliz adlandırır və dəhliz rejimində işləməsini istəyir. Bu, məntiqsizdir. Halbuki, Laçın dəhlizi Azərbaycanın tərkib hissəsi olan Xankəndi ilə Ermənistanın arasında əlaqəni təmin edirsə, Zəngəzur dəhlizi 1. Azərbaycanın 2. ərazisinin, yəni anklavla Azərbaycanın əsas ərazisinin nəqliyyat əlaqəsini təmin edir. 2. Bütün Avrasiyanın ən qısa ticarət yoludur. Odur ki, Zəngəzur dəhlizinin dəhliz rejimində işləməsi daha məntiqli görünür. Ona görə ki, 1. Orada hərəkətin intensivliyinin fövqəladə dərəcədə yüksək olacağını indidən proqnozlaşdırmaq olar. Deməli, maniyyəsiz dəhliz rejimi tətbiq edilməzsə, orada kilometrlərlə, 10 kilometrlərlə uzanan nəqliyyat və qatar tıxacları yaranacaq. İkincisi, belə bir nəqliyyat və ticarət dəhlizinin təhlükəsizliyinin təmin edilməsi çox böyük maliyyə vəsaiti və təhlükəsizlik tədbirlərinin görülməsini tələb edir. Ermənistanın isə, zəif Ermənistanın isə belə bir gücü yoxdur. Başqa tərəfdən, müstəqil siyasət yürüdə bilməməsi və müxtəlif güclərin siyasətində alət olması belə deməyə əsas verir ki, Ermənistan qlobal əhəmiyyətli nəqliyyat ticarət arteriyasının təhlükəsizliyini təmin etmək iqtidarında deyil. Məsələn, 2008-ci ildə Rusiya-Gürcüstan müharibəsində Bakı-Tbilisi-Ceyhan neft kəmərinə ciddi təhlükə yaranmışdı. O zaman məhz Azərbaycan prezidentinin müdaxiləsi və Rusiya ilə apardığı intensiv danışıqlar nəticəsində kəmərin təhlükəsizliyini qorumaq mümkün olmuşdur. Bu tarixi fakt göstərir ki, beynəlxalq dəhlizin təhlükəsizliyini təmin etmək üçün onun üzərində iki faktoru özündə birləşdirən, ehtiva edən gücün nəzarəti olmalıdır. Bir, iqtisadi, hərbi gücə və beynəlxalq siyasi nüfuza malik olan. İki, dəhlizin davamlı fəaliyyətində ən çox maraqlı olan dövlət. Yəni, həm maraqlı olmalıdır, həm də buna gücü yetərli olmalıdır. Azərbaycan bir tərəfdən dəhlizin təhlükəsiz fəaliyyətini tənzimləmək üçün zəruri iqtisadi, siyasi və hərbi gücə malikdir. O biri tərəfdən də heç bir halda dəhlizdən geosiyasi məqsədlərlə istifadə etməyəcəyi bir mənalıdır. Bu, Azərbaycanın milli maraqlarının ziddinə olardı. Nəhayət, bütün Avrasiyanın marağında olan Zəngəzur dəhlizinin təhlükəsiz, sabit və sürətli çalışması, birinci, Naxçıvan və Türkiyə ilə əlaqələr, ikinci, Avropa ilə ən qısa marşrutla bərpa olunmuş enerji dəhlizinin yaradılması, üç, qlobal ticarətdən qazanç götürməsi baxımından Azərbaycanın birbaşa milli təhlükəsizlik marağıdır. Odur ki, dəhlizə nəzarətdə bilavasitə Azərbaycanın iştirakı onun təhlükəsiz fəaliyyətinin qarantıdır. Və bir məsələni də xüsusi qeyd etmək lazımdır ki, Azərbaycana kənar təziklər mümkün deyil və başqa dövlətlərin Azərbaycana təzik göstərərək dəhliz siyasətini yönləndirməsi mümkün deyil. Ötən 10 illiklər sübut edib ki, Azərbaycana kənardan belə təziklər mümkün olmur. Amerika Birləşmiş Ştatlarında dərc olunan National Interest jurnalı bir neçə gün əvvəl, yəni Ermənistanın Azərbaycana qarşı qərbdə apardığı aktiv diplomatik cəhdlər fonunda Ermənistan Zəngəzur dəhlizini inşa etməlidir adlı ciddi bir təhlil dərc edib. Yazıda deyilir, Ermənistan Avropa ilə
Asiya arasında kritik yeni nəqliyyat marşrutunun Zəngəzur dəhlizinin tikintisini artıq gecikdirə bilməz. Uzun müddətdir ki, müzakirə edilən, lakin hazırda Ermənistan tərəfindən bloklanan bu dəhliz Azərbaycanın cənub-qərb sərhədindən Ermənistan vasitəsilə Azərbaycanın Naxçıvan bölgəsinə, oradan da Türkiyə və onun hüdudlarından kənara çıxacaq. Bu, şərq-qərb ticarət yollarından birinin çatışmayan halqasıdır. Əgər Ermənistan həqiqətən də böyük diasporunun iddia etdiyi kimi qərbin dostudursa, danışıqlar masasına qayıtmalı və dərhal dəhlizin açılmasına icazə verməlidir. National Interest jurnalı Ermənistana siyasi tövsiyə də ünvanlayıb. Yəni, bu yazı təhcə təhlil yazısı deyil, həm də siyasi tövsiyə, tövsiyəni özündə ehtiva edən bir yazıdır. Sitat, Ermənistanın qərbin dostu olub-olmamasına qərar vermə vaxtıdır. Əgər belədirsə, o Azərbaycanla sülh danışıqlarını bərpa etməli və Zəngəzur dəhlizinin açılmasına kömək etməlidir. Statın sonu. Bu həm də xəbərdarlıq dolu bir yazıdır. Bu yazı göstərir ki, Zəngəzur dəhlizi hazırki anda Rusiya ilə yanaşı qərbin Avropanın da fövqəladə marağındadır. Avropa Rusiyaya sanksiyaları daha təsirli etmək və Asiya ilə ticarət əlaqələrini gücləndirmək üçün bu dəhlizdə maraqlıdırsa, Rusiya sanksiyalardan yayınmaq üçün Türkiyə və Aralıq dənizinə çıxmaq məqsədi ilə Zəngəzur dəhlizinin mövcudluğunda maraqlıdır. Prezident hamını maraqlandıran Laçına qayıdışın tarixini də elan etdi. Ümid edirəm ki, birinci qrup Laçınlar Laçın şəhərinə gələn ilin sonuna qədər qayıda bilərlər. Buna mən ümid edirəm və əlimdən gələni edəcəm ki, biz buna nail olaq, tezliklə Laçın şəhərini bərpa edək. Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasının sədri Nancy Pelosi-nin Yerevana səfərdən sonra yaydığı press relizdə bir daha xüsusi vurğulanır ki, səfər 12-13 sentyabr hadisələrindən xeyli əvvəl planlaşdırılıbmış. Press relizdə Pelosi-nin səfərinin əsas məqsədinin, yəni toqquşmalardan əvvəl təyin olunmuş səfərinin əsas məqsədinin Ermənistanda demokratiyaya dəstək verməsi olduğu bir neçə dəfə vurğulanır. Bu iki fakt, yəni səfərin hərbi toqquşmalardan əvvəl planlaşdırılması və məqsədin demokratiyaya dəstək vermək olması faktları belə demək əsas verir ki, bəzi ermənipərəst bəyanatlara baxmayaraq onun səfərinin praktik hədəfi, ünvanı anti-Azərbaycan xarakterli deyil. İkinci bir məqam xüsusi olaraq diqqəti cəlb edir. Pelosi-nin Yerevanda verdiyi bəyanatların ardınca dövlət katibi Antony Blinken sentyabrın 18-də bazar günü gecə Prezident İlham Əliyevə telefonla zəng etdi. Dövlət katibinin Azərbaycan prezidentinə bazar günü gecə zəng etməsi söhbətin Amerika Birləşmiş Ştatları üçün nə qədər əhəmiyyətli olduğunu deməyə əsas verir. Söhbətin məzmunu göstərir ki, Nancy Pelosi-nin bəyanatlarının əksini olaraq Dövlət Departamentinin rəhbəri Azərbaycanla əməkdaşlıq etməyin tərəfdarıdır. Söhbət zamanı əldə olunmuş atəşkəs rejiminin möhkəmləndirilməsi, sülh müqaviləsi üzrə danışıqlar, nəqliyyat dəhlizlərinin açılması barədə müzakirə olub. Bütün üç mövzu, üç istiqamət Azərbaycanın mövqeyini əks etdirir. Məsələn, əldə olunmuş atəşkəs rejiminin möhkəmləndirilməsi Azərbaycanın indiki hərbi mövqeylərində möhkəmlənməsinin qəbul olunması kimi anlaşıla bilər və bu belədir. Sülh müqaviləsi üzrə danışıqlar müddəası da Azərbaycanın son bir ildə israr etdiyi prosesdir və Prezident İlham Əliyev Laçına səfəri zamanı Azərbaycanın sülh sazişi üzərində iş prosesini sürətləndirməyin tərəfdarı olduğunu bir daha elan etdi. Nəqliyyat dəhlizlərinin açılması da Azərbaycanın hətta sülh sazişinə qədər həll olunmalı məsələ kimi təkid etdiyi mövzudur. Birləşmiş Ştatların Prezidenti Joe Bidenin də ermənilərə onların bayramı günü ünvanladığı bəyanatı Azərbaycanla iki tərəfli danışıqların tezisləri deyil. Sırf cəmiyyətə ünvanlanmış, yalnız erməni cəmiyyətinə ünvanlanmış fikirləridir. Odur ki, bu bəyanatların Azərbaycana hər hansı təziklə nəticələnəcəyi,
ehtimalı yoxdur və bu gözlənilmir. Siyasi münasibətlər və diplomatiya tarixi də göstərir ki, iki tərəfli danışıqlarda müzakirə olunanlar daha real və pragmatik xarakterlidir, nəinki siyasi şuarlar. Azərbaycanın beynəlxalq siyasi və geosiyasi mövqeyi bugün çox güclüdür. Qarşı duran bütün tərəflər Azərbaycanı vazkeçilməz tərəfdaş kimi görürlər. Belə, bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.